Hər vaxtınız xeyir olsun. Real TV-nin efirində yeganə Əsgərovadır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dost Agentliyinin bir saylı Dost Mərkəzində 20 mininci vətəndaşın müraciəti qeydə alındı. Hal-hazırda elə Dost Agentliyinin idarə heyətinin sədri Fərid Məmmədov da yanımızdadır. O, həmin müraciətin edən şəxs və ümumiyyətlə Dost Agentliyinə olunan müraciətlərlə bağlı danışacaq. Fərid müəllim, xoş gördük. Xoş gördük sizi. Bu günləri bir saylı Bakı Dost Mərkəzinin fəaliyyətində, həyatında çox önəmli bir gündür. Biz 20 mininci vətəndaşımıza xidmət göstərmişik. Bildiyiniz kimi, bir saylı Dost Mərkəzi Bakı şəhərində Yasamal və Sabahlı rayonun vətəndaşlarına, qeydiyyatda olan vətəndaşlara xidmət göstərir və artıq son 3 ay ərzində bizə 20 min vətəndaş, bu rayonlarda qeydiyyatda olan 20 min vətəndaş müraciət etmişdir. Bu, bizim üçün çox önəmli bir rəqəmdir. Nəyə görə? Ona görə ki, biz artıq planlaşdırdığımız saydan da çox sayda vətəndaşlarımıza xidmət göstəririk. İnanırıq ki, çox qısa müddətdə biz bu rəqəmləri artıq xeyli üstələyəcəyik. Ona görə ki, bizim xidmətlərin sayı günbəgün genişlənir. Bizim fəaliyyətimizdə istifadə etdiyimiz elektron sistemlərin imkanları günbəgün genişlənir və ümumiyyətlə sistemlərin özü də təkmilləşir. İnanırıq ki, bu ideyaları, layihələrimizi, innovasiyaları tətbiq edərək daha da çox sayda vətəndaşlarımıza biz qısa müddətdə xidmət göstərəcəyik. 20 mininci vətəndaş Zakir Rəcəbov oldu da, Yasamal rayon sakini. Zakir müəllim Cəfərovdur. 69 yaşınız var, pensiyacıdır və pensiya ilə bağlı, pensiyanın yenidən hesablanması ilə bağlı müraciət etmişdi bizim Bakı şəhərində yerləşən bir saylı Dost Mərkəzinə və bizim sosial agentlər Zakir müəllimə qısa müddətdə xidmət göstərdi. Elə Zakir müəllimi də dinləyək. Zakir müəllim, təbrik edirik əvvəla və buyurun, müraciətinizlə bağlı məlumat verərdiniz sizə? Çox sağ olun ki, bu da mənim bir şansımdır, yəni 20 minli adamın olduğuma görə. Eyni zamanda mən ilk dəfə daxil olanda doğrudan da çox səliqəli səyman gördüm, yox, gözəl xidmətləri gördüm. Təsadüf oturmuşdum, yaxınlaşdılar, çox təsadüf. Mən minnətdaram buranın xidmətçilərin hamısına, başda müdiriyyətə, hörmətli prezidentimizə ki, belə bir dost mərkəzin açıbdır. Xalqımız gəlir, çox rahatlıqla öz işlərini deyir, müraciət edirlər və müraciətlər çox asanlıqla qəbul edilir və rahat da yola salırlar. Təşəkkür edirəm. Bütün siz nə ilə bağlı müraciət etmişsiniz? Demək, ikinci dəfə olaraq mən bura birinci dəfə düzdür müraciət eləmişəm, pensiyamla əlaqədar olaraq. Yəni, ikinci dəfə bu məsələyə baxılır. Müəyyən 6 ildən sonra pensiyaları artımına əlaqədar mən müraciət eləmişdim. Müraciətim də çox müsbət qəbul edildi. Təşəkkür edirəm. Qeyd edim ki, bir saylı Dost Mərkəzində 20 mininci vətəndaşın müraciəti qeydə alındı. Onu da deyim ki, bu Dost Mərkəzi bu ilin may ayında açılışı olmuşdu və paytaxtın Yasamal və Səbail rayon sakinlərinə xidmət göstərilir. 2025-ci ilə qədər isə Dost Mərkəzlərinin sayının həm paytaxtda, həm də regionlarda olmaqla 31-ə çatdırılması nəzərdə tutulub. Bizdən hələlik bu qədər. Real TV-ni izləməyə davam edin.